Salam, hər vaxtınız xeyir. Növbəti debatımıza başlayırıq. Bu layihəmizi Azərbaycan Respublikasının Prezidentinin yanında Qeydiyyat Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə həyata keçiririk. Təşkilatımız Azərbaycan Demokratik Jurnalistlər Liqasının hər dəfə olduğu kimi bu dəfə də konkret mövzuya, onlayn mediada etik qaydalar və jurnal peşəkarlığı mövzusuna həsr edilibdir. Hər zaman olduğu kimi, bugünkü debatımızda da bizim hörmətli həmkarlarımız, ekspertlərimiz iştirak edirlər, onları təqdim edirəm. Məndən sağda Azər Həsrət, xoş gəlmişsiniz Azər Həsrət, Orta Asiya və Güney Qafqaz Söz Azadlığı Şəbəkəsinin rəhbəridir, eyni zamanda Mətbuat Şurasının idarəyətinin üzvüdür. Və məndən solda Seymur Verdizadə, deməli, Jurnalist Araşdırmaları Mərkəzinin rəhbəri və hamımızın çox məşhur bloger kimi tanıdığımız yazar, jurnalist. Xoş gəlmişsiniz. Bugünkü mövzumuz Azərbay, məsələ sizin daha çox bu sahədə məşğul olduğunuz onlayn mediada etik qaydalar, onların gözlənilməsi və jurnalist peşəkarlığı mövzusudur. Yəni, mən ona görə deyirəm ki, bu layihəni bir neçə ildir ki, sizin təşkilatınız, rəhbəri təşkilat, araşdırmaqla məşğul olduğu bu ilə bağlı. Ona görə ilk kərə sizdən başlayaq. İndiki vəziyyətdə bizim mövcud durumumuz nə yerdədir? Təşəkkür edirəm. Mən əlbəttə ki, çox maraqlı və gərəkli bir mövzuya toxunuruq bugün. Əslində qalanda onu da doğru buyurdunuz ki, bizim təşkilatımız onlayn etika məsələləri ilə yaxından məşğul olur. Biz bir neçə ildir ki, onlayn ifadə azadlığı mədəniyyəti seminarları keçiririk və bu ildə o layihəmiz davam edir. Və həmin seminarlarda istifadəçilərin, yəni internet və yaxud da bütövlükdə virtual aləm istifadəçilərinin davranış qaydaları ilə bağlı maarifləndirmə işi aparırıq. Yəni, bu nədən irəli gəlir? Təbii ki, bunu doğuran bir zərurət var. O zərurət də ondan irəli gəlir ki, Azərbaycan yeni texnologiyalar sahəsində çox sürətlə inkişaf edir. Yəni, dünyada icad olunmuş yeni texnologiyaların Azərbaycanda tətbiqi həddən artıq sürətlə həyata keçirilir və təbii ki, insanlarımızda da bu sahədə vərdişlər yüksək səviyyədə olmadığına görə onlara həmin vərdişləri aşılamaq zərurəti yaranır. Yəni, bu təbii bir prosesdir əslində qalanda. Bəzən deyirlər ki, niyə insanımız bu məsələlərdə geridə qalır? Əslində qalanda tək biz geridə qalmırıq. Hətta ən inkişaf etmiş ölkələrdə belə bu sahədə, yəni yeni texnologiyalardan istifadə qayda qanunlarında geridə qalma var. Çünki texnologiyanın inkişaf sürəti o qədər yüksəkdir ki, insanlar sadəcə olaraq o sürətlə ayaqlaşa bilmirlər. Ona görə də bizim kimi təşkilatlar, bizim kimi media sahəsində çalışan insanlar bu məsələni, bu problemi aradan qaldırmaq, insanlarımıza yardımcı olmaq üçün onlayn ifadə azadlığı mədəniyyəti, onlayn davranış qaydaları ilə bağlı maarifləndirmə işi aparmalıdır və biz də məhz onu edirik. Yəni, sözümün sonunda belə demək istərdim ki, Azərbaycanda yeni texnologiyaların tətbiqi yüksək səviyyədə həyata keçirilir, dövlət bu sahədə üzərinə düşən vəzifələri yüksək səviyyədə icra edir, vətəndaşımız da bu sahədə davranış qaydalarını əks etmək üçün çalışır, amma təcrübənin yoxluğu, mütövlükdə yeni texnologiyalarla işləmə bacarıqlarının və vərdişlərinin azlığı gətirib problemlərə çıxar. Biz məhz həmin problemlərin aradan qaldırılması üçün bu cür tədbirlər keçirik və əlbəttə ki, sizin bugünkü bu müzakirəniz də mənə elə gəlir ki, o sahəyə, o istiqamətə öz töhfəsini vermiş olacaq. Təşəkkür edirəm. Mən bir şeyi burada vurğulayım. Sizin təşkilatın həyata keçirdiyi layihə də, bizim bugünkü layihəmizdə, ümumiyyətlə bir sıra bu tipli layihələr var ki, çox sağ olsun ki, Azərbaycanda belə bir donor təşkilatı var. Yəni, mən yenə buradan onu səsləndirmək istəyirəm. Uzun illə biz bu sahədə çalışan insanlar, təşkilatlar rəhbər eləmiş insanlarıq, amma ölkə əhəmiyyətli, jurnalistikanın məhz peşəkarlığına xidmət edən bu incə, detallı layihələri biz çox təəssüf ki, uzun müddət özümüz ya şəxsi təşəbbüs hesabına həyata keçirirdik, amma geniş belə keçirə bilmirdik. Ona görə də Azərbaycan Respublikasının Prezidentinin yanında Qeydiyyat Dövlət Dəstəyi Şurasına bir də təşəkkür düşür ki, ildə artıb bilirsiniz, 3 dəfə artıb bu kimi müsabiqələr həyata keçirilir. Bu müsabiqələrdə bizim dövlətimiz üçün, müxtəlif sahələ, özümün jurnalistika üçün çox aktual olan məsələlərin, problemlərin həlli istiqamətində layihətə keçirik. Seymur bəy, siz indi həm də daha çox aktiv jurnalistikaya məşğul olan insanlardan birisiniz, yazırsınız. İndi də elədir ki, daha çox indi saytlarda, onlayn mediada, sosial şəbəkələrdə daha çox görünür insan. Siz necə görürsünüz indiki vəziyyətimiz, bizim bu etik məsələdən, prizmasından vəziyyət necədir? Mən də hesab edirəm ki, biz kifayət qədər aktual bir mövzu ətrafında müzakirə apardıq. Həqiqətən də onlayn
medianın inkişafı zamanı tələb edir. Azər müəllim bunu çox düzgün qeyd elədi ki, bu sürətli inkişaf gedir və biz də bu dünyanın, sivil dünyanın bir parçası olduğumuza görə və Avro-Atlantik məkana inteqrasiya yolunu tutduğumuza görə bu proseslərdən kənarda qala bilmək. Amma mən praktik jurnalist fəaliyyəti ilə məşğul olan bir insan kimi bəzi problemlərə toxunmaq istəyirəm. Təəssüflər olsun ki, onlayn medianın sürətli inkişafı Azərbaycanda jurnalist peşəkarlığını arxa plana keçirdi. Bu günləri Azərbaycanda mövcud olan internet media resursları sağlam rəqabət mühitində xəbər obraz desə xəbər uğruna çıxıblar. Bu günləri bizim bu internet media resurslarının rəhbərliyi edən adamların, onların xəbər siyasəti müəyyənləşdirən insanların başlıca hədəfi xəbəri hamdan əvvəl əldə eləmək və hamdan qabaq oxucuya təqdim etməkdir. Və bu sürətli iş prosesində jurnalist peşəkarlığı arxa plana keçir. Təsəvvür edin ki, bəzi xəbərlərdə hətta şəhərin, qəsəbənin, kəndin adı düzgün yazılmır. Bəzi xəbərlərdə qəza törədən adamların, dünyası dəyişən adamların adları belə səhv göstərilir və mən hansısa vasitələrlə müraciət edəndə onlar, yəni bu hətta dünya, ölən və ya qalan adamın adlarında olan yanlışlığı belə kiçik bir xırda bir yanlışlıq hesab edirlər və onu düzəltməyə belə lüzum görmürlər. Onlar üçün maraqlı olan hadisənin baş verməsi. Əgər hadisə baş verirsə, orada 3 yaxud da 13 nəfərin ölməsi artıq bir o qədər aktuallıq kəsb eləmir. Yəni mən bunu yaxşı qiymət, müsbət hal kimi qiymətləndirə bilmərəm. Biz jurnalist peşəkarlığını heç vaxt arxa plana ötürə bilmərik və bu biz bloger, xüsusilə bloger jurnalistikasının inkişafı bizdə çoxlu problemlər yol açır. Mən konkret redaksiya qarşısında məsuliyyət daşıyıram, yazdığım faktın doğruluğuna görə cavabdeyəm. Amma blogerlərin belə məsuliyyəti yoxdur, o cümlədən sosial şəbəkə iştirakçılarının bu cür məsuliyyəti yoxdur. Yəni, demək istədiyim odur ki, biz onlayn medianın inkişafında maraqlıyıq, hesab edirik ki, biz bu sürət əsrində heç kimdən geridə qalmamalıyıq, amma bu bizdə qeyri-peşəkar, yarısı jurnalistikanın formalaşmasına gətirib çıxarmamalıdır. Biz mütləq internet media resurslarından, ümumiyyətlə yeni texnologiyalardan istifadə bacarıqlarına yələnməklə yanaşı, həm də peşəkarlığın artırmağın qeydinə qalmalıyıq. Əks təqdirdə bir müddət sonra biz böyük oxucu kütləsinin baykotu ilə üzləşə bilərik. Mən deməzdim ki, bizim cəmiyyətimiz elə o səviyyədə inkişaf eləmiyib ki, doğrudan baykot eləsin, onların əsərləri çox istəyərdik belə olsun. Çox istəyərdik ki, bizim adımıza ləkə gətirən, jurnalistikə məşğul olmayan, çoxlu sayda xəbər portalı, dırnaqarası xəbər portalları var ki, onların gördüyü iş, onların gördüyü işin səmərəsi jurnalistikə xidmət eləmir. Çox istəyərdik ki, onları oxumasınlar, onlar sıradan çıxsınlar, çox təəssüf ki, belə deyil. Yəni, onların media elə bir sahədir ki, orada hər hadisə insanlar ən pik nöqtəsindən qaldıra bilər və yaxud da ki, uzun illər bu sayədə adlı sanlı olan saytlar, insanlar, isimlər nə bilə o kampaniyada fəal olmadığı halda ən geri hala düşə bilərlər, ən siyahının geri bəli. İcazə verin müdaxilə edeyim burada. Deməli bu bir mərhələdir əslində. Yəni bu mərhələni biz keçəcəyik. Yəqin ki, onlayn mediada ciddi təməllər üzərinə oturtulacaq. Yəni ciddi xəbərçilik, ciddi jurnalistika onlayn mediada üstün duruma keçəcək. Müqayisə yaparaq, 90-cı illərin ikinci yarısında xatırlayırsınız, Azərbaycanda bir sarı mətbuat boomu yaşanırdı, crossword boomu yaşanırdı. Bu da nədən irəli gəlirdi? Ölkədəki sosial-iqtisadi durumdan irəli gəlirdi. Yəni, işsizlik yüksək səviyyədə idi, insanlarda pul yox idi, insanların məşğulluq problemi var idi. Ona görə də cəmaat alırdı crossword qəzetlərini, boş vaxtını elə crossword həll eləməklə keçirirdi ki, başını qatsın. Eyni zamanda o sarı mətbuata meyillilik də ondan irəli gəlirdi ki, SSR-i dağılmışdı, yeni imkanlar yaranmışdı, azadlığa çıxmışdı insanlarımız və təbiidir ki, o vaxta qədər yasaq olunan məsələlərə maraq var idi, meyil var idi və həmin mərhələdə biz dəbiyyid ki, narahatlıq keçirirdik ki, görəsən bu nə vaxta kimi davam edəcək. Bugün o problem yoxdur. Faktiki olaraq, Azərbaycan mətbuatında, yəni ciddi jurnalistika ilə məşğul olan mətbuatında o problem yoxdur. Yoxdur, nə mənada yoxdur? Təbii ki, hansısa haradasa bir köşədə qalıb, amma ciddi sosial problem olaraq qarşımıza çıxmır. Yəni, o illərdəki o 100 minlərlə tirajla crossword qəzetləri buraxılmır, 100 minlərlə tirajla o sarı mətbuat nümunələri buraxılmır, yaxud da ki, onların satışı üst vəziyyətdə deyil, üstün durumda deyil. İndi bu onlayn müstəvidə də eyni hal yaşanır əslində qalanda. Seymur bəyin dediyi kimi, təsadüfi adamlar, məsələn, jurnalistikadan xəbəri olmayan adamlar və üstəlik də o saytlara və yaxud da resurslara sahib olan adamlar xəbər dalınca qaçdıqlarına görə,
daha sürətli, hamıdan qabağa keçmək istədiklərinə görə peşəkarlıq məsələlərini təbii ki, unudurlar. Əslində qalanda hətta mən deyərdim, unudurlar yox, sadəcə olaraq o adamların peşəkarlıqdan çox zaman xəbəri olur. Yəni, təcrübə yoxdur. Bu adamlar jurnalistikanın mahiyyətini tam anlamırlar, xəbərin verə biləcəyi nəticəni, doğura biləcəyi effekti hesablaya bilmirlər, yəni irəlini görə bilmirlər. Təbiidir ki, nəticə itibarilə gətirib ona çıxarırlar ki, cəmiyyətdə bir ajiyataj yaranır. Mən bir misal çəkib sözümü bitirmək istərdim. Cəbhə xəttində baş verən hadisələrlə bağlı 2014-cü ilin avqust ayında o hərəkətlənmək oldu, məlum hərəkətlənmə. O zaman tutaq ki, bütün mediamız faktiki ona girişdi ki, Azərbaycanla bağlı yaxşı xəbərlər güya verirdilər. Hansısa Fatma isə Qazaxda, hansısa nə bilim, kənddən zəng vurub köyə kiməsə demişdi ki, biz nə bilim, belə getdik, erməniləri darmadağın etdik, yaxud da bilmən Füzulidən kim zəng eləmişdi. Bu cür qeyri-ciddi xəbərlər mediaya yol açmışdı. Sonra aparılan o profilaktik tədbirlər ona gətirib çıxardı ki, bu ilin aprelindəki uğurlu döyüşlərimiz zamanı ölkənin ciddi media qurumları, yəni söhbət təbiidir ki, burada daha çox onlayn mediadan gedir, sosial mediadan gedir, ciddi media qurumları və bu media qurumlarının başında olan insanlar, eyni zamanda ətrafında toplaşmış insanlar daha ciddi xəbərçiliklə məşğul olur. Əvvəlki səhvləri təkrar. Amma yenə də bu cür o yolu tutanlar oldu. Maraqlı bir müşahidəm oldu ki, həmin yolu tutanlara artıq heç kim inanmadı. Heç kim onların saytlarını oxumaq istəmədi, heç kim onların yaydığı xəbərlər, yəni ki, bilirsiniz nətər, sosial şəbəkələrdə tutaq ki, yayılırdı hansısa bir adını çəkmək istəmədiyim bir saytdan bir dənə xəbər ki, güya nə bilim, 40 dənə tankımız bilmirəm, vurdu Xan kəndindən çıxdı. Misal üçün, buna bənzər bir xəbər, heç bir ciddi adam o xəbərə tıklamırdı. Ki, girsin, saytdan onu oxusun. Niyə? Çünki artıq insanlarımız anlayırdı ki, ölkədə bu müdafiə sənayesi, bütövlükdə müdafiə sahəsi ilə bağlı xəbərlərin haradan gələcəyi məlumdur. Semir bəy, bu məsələlərdə eyni zamanda peşəkarlıq bizdən tələb olunmur. O məsələnin bir tərəfidir. Yəni, təbii ki, jurnalistika peşəkar olmalıdır, məsələ peşəkar yanaşmalıdır. Eyni zamanda bu ikinci tərəf də var. Bu onlayn mediaya, sosial şəbəkələrə imkanı olan, ona giriş imkanları olan çoxlu sayda, demək ki, hamının imkanları var. Amma bizi ən çox narahat edən qarşı tərəfin, bu məmurların mövqeyi, məmurlar ümumiyyətlə, regionlarda bu məsələlərlə bağlı adekvat hərəkət edə bilirlərmi, ayaqlaşa bilirlərmi? Siz müşahidələrini nə göstərir? Mən müşahidələrim onu deməyə əsas verir ki, hazırda informasiya... Yəni, siz daha çox, biz öyrəşmişik ki, Seymur Verdizadə bu müxtəlif Azərbaycanın müxtəlif bölgələrində, gözəl köşələrində həm iştirak edir tədbirlərdə, eyni zamanda onlarla, insanlarla təmasda olur. Yəni, sizin mövqeyiniz mənim aldı ona görə. Mən müşahidələrim onu deməyə əsas verir ki, Azərbaycanda informasiya texnologiyaları ilə yeni yetim və gənclərimiz, xüsusilə gənc nəsil daha yaxşı rəftar edə bilir. İnformasiya texnologiyanın dilini gənclərimiz bizdən daha yaxşı bilirlər. Bu da səbəbsiz deyil. Məsələn, mənim internetlə tanışlığım 25-30 yaşıma təsadüf edirdisə, onunla gözlərini açanda evlərində bilgisayar görürlər, planşet görürlər. Gözlərini açanda onlar artıq oyuncaq əvəzinə klaviaturanı döyəsləməyə başlayırlar. Bu mənada onların informasiya texnologiyalarına davranış imkanları, informasiya texnologiyaları, əksər eləməkləri, işləmə vərdişləri bizdən artıq olmalıdır. Amma söhbət ondan gedir ki, onlar nə qədər çox bilsələr də bundan bir o qədər az istifadə edirlər. Çünki yeni yetim olduqlarına görə, gənc olduqlarına görə, tələb olduqlarına görə konkret auditoriyalara çıxmaq, konkret təyinat üzrə hansısa vəzifə icra etmək səlahiyyətləri yoxdur. Bu işlə informasiya texnologiyanın dilini jurnalistlər, məmurlar və müxtəlif peşə sahibləri, hansı ki müəyyən işlə məşğul olur, fəaliyyət növü ilə məşğul olan insanların bilməsi daha yaxşı olardı. Bu cəmiyyətimiz üçün də yararlı olardı. Amma müşahidələrimiz onu deməyə əsas verir ki, orta və yaşlı nəsli təmsil edən insanlar informasiya texnologiyanın dilini öyrənməyə bir o qədər həvəsli deyirlər. Və Azər müəllim də bunu təsdiq edə bilər ki, yaş o yaş deyil. Deyib, bunu bəhanə edib, bilgisayardan, ümumiyyətlə, virtual aləmdən qaçmağa çalışan adamlar da var. Mən rayonlarda tez-tez olanda məmurlarımızın reket qəzetlərində və xüsusilə reketçilə fəaliyyətlə məşğul olan onlayn media resurslarından şikayət etdiyini şahid olaram. Və mən onlardan, həmin onları narahat edən saytın adını soruşuram və onlar da hansısa A, B, C adı çəkirlər. Mən hər gün 30-40 saytı nəzərdən keçirirəm, izləyirəm və heç vaxt mən həmin saytların adına rast gəlmirəm.
Hər rayonda bu hallar təkrarlanır və hər rayonda ayrı-ayrı saytların adları hallanır. Və mən həmin onu da demək istəyirəm ki, son vaxtlar Azərbaycan regionlarında, sonra region məmuru arasında kamera xofu hökm sürür. Heç bir resursu olmayan, auditoriyası olmayan saytlar, o saytların təmsilçiləri əllərinə bir video kameralarla çəkiliş adı ilə qəsəbə, kənd, şəhər dolaşırlar və məmurları təhdid edirlər, şantaj edirlər. Bunların özlərinin dəhciliz maraqlarını, karpatik maraqlarını təmin etməyə çalışırlar. Və məmurlar da o kameralar qarşısında tir-tir əsir. O kameranın arxasında dayanan insanın hansı bilik və bazarqa, hansı vərdişlərə malik olması məmuru maraqlanır. Yaxud məmur bunu müəyyənləşdirə bilmir. Məmur adicə onu narahat edən AA.A saytının nə qədər auditoriyası olduğunu, bu saytın ümumiyyətlə mövcud olub-olmadığını bəzən müəyyənləşdirmək çətini çəkir. Çünki məmurun bahalı kabinetli, bahalı kürsüsü və onun üzərində bahalı bilgisayar olsa da bəzən məlum olur ki, onun internetə çıxışı yoxdur və bəzən də məmur ən elementar texniki proseduru həyata keçirmək üçün öz köməkçilərinə, öz katibəsinə müraciət etmək olur. Əgər məmurlar onlayn medianı yaxından təqib etsələr, o nüfuzlu xəbər saytlarının hansı olduğunu bilsələr və onları təhdid edən internet media resurslarının ictimai fikrə təsir etmədiyini fərqində olsalar, ümumiyyətlə mövcudluğunun mövcud olmadığını anlasalar, mənə elə gəlir ki, bu təhdidlərə, təqiblərə, şantajlara yerində cavab verə bilər. Bu mənada mən hesab edirəm ki, bizim regionlarda çox minlik məmur ordusunun onlayn media resursları ilə əlaqələrini yaratmaq, onlayn media resurslarının istifadə bazarlarının formalaşdırmasına təkən vermək lazımdır. Mən ötən il iştirak eləmişdim, Azər Həssasiyyətinin rəhbərliyi etdiyi qurum bilavasitə bu işlərlə məşğul olur. Mən elə bilirəm ki, biz yaxın vaxtlarda bunun faydasını görə biləcəyik. Siz necə düşünürsünüz? Yəni, bu məsələ öz yerində, yəni, məmurlar bir hissədir, yəni, tək ondan bitmiraq. Yəni, təbii ki, önəmli hissəm də odur ki, biz bizim bu mövzumuza aid olmasa, hər halda jurnalistika problemlərindən biri də odur ki, bu yeni mediadan sui-istifadə halları çoxalıbdır. Əvvəllər o qəzet çıxartmaq problem idi, yəni müəyyən pul tələb edirdi, müəyyən vəsait tələb edirdi. Ona görə də indi sosial şəbəkələrdən də bəlkə də daha çox yayılıblar bu breket onlayn media, dırnaqarası mediasını. Bu sahədə fikirləriniz? Bəli, doğrudan da zaman vardı ki, mediyadan sui-istifadə etmək istəyənlər təbiidir ki, müəyyən çətinliklərlə qarşılaşırdılar. Ona görə ki, qəzet çap etmək bu bəlli bir xərcə səbəb olur və hər adam da o xərci qarşılama imkanında deyildi. Amma bugün yeni texnologiyaların geniş tətbiqi ilə bağlı hər kəs, istənilən şəxs gecə yatıb səhər durub bir sayt qurub media fəaliyyəti ilə məşğul ola bilər. Və bunun üçün kimsədən icazə almamalıdır, kimsəyə məsləhət etməməlidir və təbii ki, 5-10 manat pulu varsa bir domen alıb, hostingdən bir yer alıb öz işinə başlaya bilər. Və məhz bu durumda o sui-istifadə hallarının əl-qol açmasına səbəb olub. Eyni zamanda sosial medianın çox geniş imkanlarının olması, ümumiyyətlə sosial medianın inkişaf etməsi Azərbaycanda da dünyanın hər tərəfində olduğu kimi sui-istifadə hallarının rəvac tapmasına səbəb olub. Burada söhbət nədən yiyir? Söhbət bəli, doğrudan da sırf jurnalistikadan getmir. Artıq ənənəvi media öz dövrünü başa vurmaq üzrədir. Onlayn media belə sosial medianın kölgəsində qalmaqdadır. Yəni, bugün sosial mediaya inteqrasiya olunmamış digər onlayn media vasitələri yaşama haqqını itirirlər yavaş-yavaş. Hətta televiziya və radio kanalları belə sosial mediaya inteqrasiya edilmədikləri zaman populyarlığını itirir, tamaşaçısını, dinləyicisini itirir. O baxımdan sosial media ən öndə gedənidir və əlbəttə ola bilər ki, yaxın illərdə daha başqa bir şeylər ortaya çıxsın. Biz hələlik onun proqnozunu verməkdə çətinlik çəkirik. Söhbət ondan gedir ki, bu sosial medianın meydana gəlməsi bütövlükdə öz bərabərində həm də xalq jurnalistikası, yaxud vətəndaş jurnalistikası dediyimiz anlayışın da geniş rəvac tapmasına səbəb olub. Yəni, konkret bir dağ başında tutaq ki, hər hansı bir çoban qoyun otardığı zaman cibindəki mobil telefonla baş verən hadisələri çəkib sosial media üzərindən paylaşa bilir və dünyanın hər tərəfində də insanlar bunu görə bilirlər. Yaxud da ki, baş verən hadisələrə məhz o mobil telefon, mobil qurğu vasitəsilə öz reaksiyasını verə bilir, şərh edir,
hansısa fikirlərini açıqlaya bilir. Təbiidir ki, belə olan halda biz insanların hamısından yüksək jurnalistika standartı tələb edə bilmərik. Yəni, biz gedib o çobana deyə bilmərik ki, sən buradan bir paylaşım etmisən, burada tutaq ki, jurnalistikanın filan-filan prinsipləri pozulub. O deyəcək ki, mən jurnalist deyiləm ki, mən çobanım. Amma etdiyi iş nədir? Jurnalistikanın işidir. Və ona görə də insanlar arasında ümumi vətəndaş maarifləndirilməsi işi aparılmalıdır. Yəni, sadəcə olaraq təkcə jurnalistlər üzərində fokuslaşma doğru deyil. Təkcə yaxud da ki, məmurlar üzərində fokuslaşma doğru deyil. Bütövlükdə cəmiyyətdə bir maarifləndirmə işi aparılmalıdır. Birincisi, burada onlayn ifadə azadlığı mədəniyyətinin yüksəldilməsi lazımdır. Yəni, insanlarımız başa düşməlidir ki, sadəcə bu onlayn ifadə azadlığından istifadədən söhbət getmir. Həm də bir məsuliyyət deyilən şey var. Yəni, biz ondan istifadə edərkən başqalarının hüquqlarına, azadlıqlarına təcavüz etməməliyik. Onların hüquq və azadlıqlarını pozmamalıyıq. Bu məsələ var. İkinci bir tərəfdən də paylaşılan xəbərin yaxud görüntünün hansı effekt verə biləcəyini insanlarımız hesablamağı bacarmalıdırlar. Yəni, bayaq Seymur bəy dedi çıxışında, məsələn, tutaq ki, hansısa bir qəza hadisəsindən paylaşılan xəbərlərdə insanın adının səhv deyilməsi. Tutaq ki, A həlak olub. Amma onun əvəzinə jurnalist yaxud da ki, bu paylaşımı edən B yazır. B-nin ailəsi təşvişə düşür, orada tutaq ki, ürəyi xəstə olan birisi varsa infarkt keçirir və s. Görür nə qədər nəticələr var və sonda gəlib bəlli olur ki, sən demə ölən B deyilmiş, A imiş. Və bu ailəyə bir zərbədir. Yəni, bu cür məsuliyyət məsələləri istiqamətində maarifləndirmə işi aparılmalıdır. Və əlbəttə ki, dövlətimiz bu istiqamətdə öz dəstəyini verir. Yəni, sırf dövlət xətti ilə Azərbaycanda yeni texnologiyaların tətbiq olunması, onlardan istifadə vərdişlərinin yüksəldilməsi, eyni zamanda da qeyri-hökumət xətti ilə bu işin aparılmasına dövlət dəstəyini verir və bizim də vəzifəmiz əlbəttə vətəndaş fəalları olaraq, vətəndaş cəmiyyəti fəalları olaraq bu maarifləndirmə işində yaxından iştirak etməkdir. Bəli, bizim bu layihələrimiz, yəni bu sizin layihədə, bizim təşkilatın layihəsi də məhz ona hesablanıb, ona gətirib çıxaracaq ki, doğrudan da insanlarımız arasında məsuliyyət hissi yüksələcək və paylaşımlar, xəbərlər və s. məsələlərində insanlarımız diqqətli olacaq. Burada çox ciddi bir məqama toxundunuz, Azər bəy. Biz, bizim təşkilat, deməli, Jurnalistlər Liqası bir neçə ildir ki, bu tipli, deməli, mövzuların debat formasında, ictimai müzakirə formasında deməli, həyata keçirməsini layihələşdirir. Mən bildiyim qədər sizin də təşkilatınız, məsələ yeni mediada, onlayn mediada, vətəndaş jurnalistikasında bu məsələlərin maarifləndirilməsi, daha çox bilgi alınması bağlıdır. Ardıcıl layihələrdə keçirirsiniz. Bəzən belə bir sual doğurur ki, yəni bu doğrudan da bunu keçən dəfə demişdir, bu dəfə onu deməyə ehtiyac varmı? Mən o fikrin qəti əleyhinəyəm. Doğrudan da bu fikirlərin hər zaman deyilməsinə ehtiyac var. Nəyə görə? Birincisi, ona görə ki, bu məsələlər inkişaf edir. Yəni, məsələ burada durmur. Əgər dediniz ki, 2014-də bir başqa hadisə vardı bizim milli əhəmiyyət daşıyan məsələ o səhət bölgəsində, o təməs nöqtələrində hadisələr bir neçə ildən sonra bu il aprel hadisələr təkrar olundu. Yəni, daha başqa deməli, məsələ ortaya çıxdı və burada gözləmək ki, məsələn, bu oldu, biz özümüzü belə apardıq, bu da bitdi, deyil. Bu bir tərəfi. İkinci başqa tərəfi var. Axı, jurnalistikada özü daim inkişafda olan, daim axıcılıq olan, kadrların gəlib gedən bir yeridir. Yəni ki, burada biz onu şahidəyik ki, nəsillər tez-tez dəyişir. Həm də hadisələr inkişaf edir, texnologiyalar dəyişir. Ona görə də mən icazə verim, qat-qat gəlmək müdaxilə edeyim burada. Bu nəsillər dəyişmə məsələsində biraz biz mənə elə gəlir ki, optimist ola bilərik. Niyə? Çünki Seymur bəy çıxışında dedi, ta ki, indiki nəsil gözünü açanda evində kompüter görür, planşet görür. Yəni, bu onlar üçün yad bir qurğu deyil, yad bir şey deyil. Texnologiya özü yad deyil, çünki ən elə barmağı işləyən uşaq belə o klaviatura ilə artıq işləyə bilir. Müqayisə aparaq da, yəni bizim tutaq ki, dünyaya gəldiyimiz dönəmdə evimizdə nə görürdük? Ən yaxşı halda televizor görmüşük. Ən yaxşı, o da ağ-qara televizor. Böyük hissəmiz sadəcə o 5 manatlıq radio dediyimiz, yəni o naqilli gəlib qoşulurdu evdə və o radio gecə-gündüz oxuyurdu. Yəni səsi gəlirdi, xəbərlər oxuyurdu. Yəni alternativ yox idi. Üçüncü bir məqam da o idi ki, bizə qəzet gəlirdi, jurnal gəlirdi. Onlar da ideologiya yükü yüksək olan qəzetlər olurdu. Yəni bizim ki, uşaqlar üçün o qədər də cəlbedici deyildi. Yəni biz o mühitdə böyümüşük, amma indiki uşaqlar, indiki nəsil yeni texnologiyanın o müşahiyyəti ilə böyüdüklərinə görə bəlli bir dönəm sonra onlar üçün bu gün bizim müzakirə etdiyimiz məsələlər su içmək kimi bir şey olacaq. Onlar üçün ümumiyyətlə təəccüblü olacaq.
o müzakirələr. Niyə? Çünki bunlar zaten anadan gəlmə bu işin içindədirlər. O baxımdan mən optimist. İstifadə baxımından doğru. Həm istifadə, həm də ki etik istifadə baxımından. Yəni məsuliyyətli istifadə baxımından. Çünki bilirsiniz o texnologiyanın içində böyüyəcək nəsil görəcək ki, bəli, burada davranış qaydaları budur. Yenə də bir müqayisə aparaq. Avtomobil icad olunanda, tutaq ki, mən bu günlərdə o xəbəri bir də oxudum. Londonda deməli saatda 3 kilometr sürətlə hərəkət edən avtomobili polis atla qovub saxlayıb cərimə eləyib ki, sürət həddini aşmışsan. Yəni bilirsiniz, gülməli gəlir də bizə. Yəni saatda 3 kilometr nə sürət həddidir ki? Amma indi baxırsınız 300 kilometr həddlə getmək imkanları var və tutaq ki, o sürətlə getmək heç kimə təcrübəli deyil, heç uşağa da təcrübəli deyil. Yəni zamanla o texnologiyalar oturuşacaq və yeni nəsil üçün o problemlər arxada olacaq. Sadəcə olaraq biz istər xalq jurnalistikası, istərsə də ənənəvi jurnalistika məsələsində bu məsuliyyət məsələsini daha çox qabartmalıyıq. Eyni zamanda bəli, o məmurların ayrı-ayrı dövlət qurumları yaxud qeyri-dövlət qurumlarının maarifləndirilməsinə töhfəmizi verməliyik. Təbii, olmalıdır. Bəli, bizim leksikonumuzda bir məşhur ictimai qınaq var. Bir insan özünü bir qədər kobud aparan ona deyirlər ki, ictimai yerdə sənin davranışlarına fikir ver. Mən elə gəlir ki, bu internet media resurslarında ictimai davranış qaydalarının üzərində də bir nəzarət mexanizmi olmalıdır. Ən azı bu daxili bir nəzarət olmalıdır. Yəni sosial şəbəkələrdə ictimai davranış qaydalarını biz əməl eləməliyik. Avtobusda 20 nəfər, 30 nəfər digər ictimai nəqliyyatda 40 nəfər istifadə edir, orada heç kim söhüşçüyə bilməz. Amma sosial şəbəkələrdə 100 minlərlə, milyonlar insan iştək edir. Əgər 40 nəfər insanın olduğu bir qapalı məkanda, avtobusda söhüş söhmək qəbahət sayılırsa, qeyri-etik ifadələr işlətmək qəbahət sayılırsa, tərbiyəsiz etməyə icazə verilmirsə, niyə 100 min, 1 milyon insanın iştək elədiyi, istifadəsi olduğu sosial şəbəkələrdə söhüş söhülməlidir? Niyə bu sosial şəbəkələrdə məsuliyyətsiz edilməlidir? Niyə kiminsə şərəf və ləyaqəti asadılmalıdır? Söhbət təkcə hansısa məmuru şantaj eləməkdən, hansısa elə keçici fəaliyyətinə getmir. Axı bizim qeyri-siyasi fəaliyyətlə məşğul olan sosial şəbəkə iştirakçılarımız var ki, onlar da bəzən qeyri-etik davranışlarla məşğul olurlar. Onlar da bəzən düzgün olmayan informasiyalar yayırlar və s. Hər bir sosial şəbəkə iştirakçısı əslində vətəndaş jurnalistikasının bir nümayəndəsidir. Mən Azərbaycanda vətəndaş jurnalistikasının inkişafına müsbət hakimi yanaşıram. Hesab edirəm ki, Azərbaycanda vətəndaş jurnalistikası inkişaf eləməlidir. Amma vətəndaş jurnalistikası ilə bərabər daxili dəyəki məsuliyyət hissi də inkişaf eləməlidir. Yəni bu məsuliyyət hissini arxa plana keçirmək olmaz. Çox doğru buyurursunuz məsələn. Doğrudan da bəzən bizim o sosial şəbəkələrdə o ictimai müzakirələri, o yarışmaları adam seyredəndə belə bir adamı fikir formalaşır ki, sanki bunlar bir otaqda 3-4 nəfər oturub bir məsələ müzakirədə xəbərləri yoxdur ki. Virtual aləmdir. Virtual aləm yəni açıqdır. Yəni bir ictimai bir yerdəsən. Yəni bu doğrudan da çox insanlara əks olunmalıdır. Dəfələrlə deyilməlidir ki, əgər 2-3 nəfər arasında olan söhbət deməli məxfi qala bilirsə, bunun 3-cü, 5-ci adama, daha digərlərinə heç bir təsir aidiyyəti yoxdursa, bu son normaldır. Orada hətta orada da olmaz. Amma deyilən kimi ictimai yerdə, hamının gözü qarşısında ifadələrə deyilən sözlərə, hərəkətlərə, yayılan informasiya, şəkillərə diqqət eləmək lazımdır. Təbii, burada söhbət ondan gedir ki, Seymur bəy maraqlı bir müqayisə apardı. Əslində qalanda virtual aləmdəki mövcudluğumuz, əslində qalanda bax, bu otaqda məsələn bir neçə nəfərik, yəni təbii ki, öz aramızda nəsə danışa bilərik, bunu dünya görməyə bilər. Amma biz o virtual aləmdə etdiyimiz söhbətlər, ortaya qoyduğumuz, sərgilədiyimiz davranışlar bütün dünyanın gözü qarşısındadır. Və doğrudan da insanlarımıza biz o tədbirlərimizdə də həmişə maarifləndirmə işi aparanda deyirik ki, siz bəzən düşünürsünüz ki, qarşınızda bir monitor var, heç kim yoxdur, otaq bağlıdır. Əslində qalanda o monitor sizi bütün dünyaya göstərir. Birdən-birə elə bilə ayrılırlar. Yuxudan ayrılmış kimi deyirlər, doğrudan ey. Yəni, sosial şəbəkələrdə yazdığınıza, pozduğunuza diqqət etməyiniz lazımdır. Yəni, insanların bu sahədə mən elə gəlir ki, o maarifləndirilməsi hər halda öz effektini verir. Biraz da qərb təcrübəsindən biz danışa bilərik ki, əlbəttə ki, qərb ölkələrində irəli texnologiyalardan istifadə qaydalar bir addım bizdən öndədir. Yəni, çox demirəm, bir addım və həmin o bir addımı da biz yaxalamaq üzrəyik. Və mənə elə gəlir ki, biz o təcrübəni də yaxalasaq və üstəlik də Azərbaycanda bu işləri, maarifləndirmə işlərini genişləndirsək, heç bir problemimiz olan deyil. İnsanımız
tərbiyəli, məsuliyyətli davranmaya həmişə meyilli olub və bundan sonra da meyilli olacaq. Təbii. İndi biz verilişin yekununa artıq yekuna doğru gedirik. Yekunlaşdır verilişimiz. Təbii ki, hər bir şey olduğu kimi məhduddur. Bu verilişin müddəti də məhduddur. Müəyyən fikirlə səsləndi. Hər verilişdə biz adətən mövzu ilə irəli gələn təklifləri ortaya çıxarıq. İndi bir neçə təklif Seymur bəy də sizdən tək. Siz bir neçə cümlə ilə daha nə təklif eləyərdiniz? Yəni ki, ümumi son söz yekunlaşdır. Həm burada təklif etdiyimiz bizim seminarlarımızın bu əslində mottosudur. Biz hamıya deyirik ki, azadlıqlar yaxşı şeydir. İnformasiya xüsusən sahəsində, onlayn istifadə sahəsindəki azadlıqlar yaxşı şeydir. Amma heç kimsə məsuliyyətini unutmamalıdır. Yəni, sadəcə olaraq internetdə olarkən, onlayn şəbəkədən istifadə edərkən, o məlum deyimlə desək, olduğun kimi görün, ya göründüyün kimi ol. Bu birinci məsələ. İkinci bir məsələ isə, bir insanın azadlığı digər bir insanın azadlığının başladığı yerdə bitir. Yəni, bunu anlayan hər kəs mənə elə gəlir ki, məsuliyyətli davranır. Təşəkkür edirəm. Seymur bəy, siz? Mən həmişə senzuranın əleyhinə olmuşam. Hesab edirəm ki, kağız mətbuatına da, onlayn mediyada senzura tətbiqlərim olmaz. Amma senzurasız da keçim olmaz. Mən təklif edirəm ki, bu senzura bizim içimizdə olsun. Vicdanımız olsun. Vicdanımız olsun və heç kim incitməsin, qeyri-etik ifadələrdən, şantajdan, təhdiddən uzaq olaq. Hamını buna dəvət edirəm. Çünki bizim hər birimiz sağlam bir cəmiyyət yaşamaq istəyirsə, müəyyən qaydalara riayət eləməliyik. Qanunlara riayət etmək bizim borcumuzdur. Riayət eləməsək bizi cəzalandırır. Amma qaydalara riayət eləmək könüllülük məsələsidir və bu bizim özümüzə və cəmiyyətimizə lazımdır. Buna görə mütləq riayət eləməliyik. Ən aşağısı özümüzə gəlir. Təşəkkür edirəm çox maraqlı söhbətə görə. Azər bəy, sizə təşəkkür edirəm. Çox sağ olun. Seymur bəy, sizə təşəkkür edirəm. İnşallah bu bizim tipli müzakirələr burada bitmir, yenə davam edəcək. Növbəti görüşlərə qədər sağ olun. Sağ olun.